Salam şagirdler, mən Nərim. Bugün sizinle 8. sinif 1. fəslinin 4 ve 5. mövzularının tapşırıqlarını izahatını paylaşacağım. Başlayalım tapşırıqlara. İnstinkt ve düşünceli fəaliyyəti ve təfəkkürlə instinktin oxşar farklı cəhətlərini qeyd edin, cəmin şagirdlər. İnstinkt ve düşünceli fəaliyyət her ikisi sinir sistemini inkişafı ile alaqadardır. Yəni sinir sistemini inkişaf etdikdən sonra, əmələ cəlb edib inkişaf etdikdən sonra canlılarda və yaxud heyvanlarda İnstinkt və düşüncəli fəaliyyət formalaşmışdır. İnstinkt bütün heyvanlarda var, düşüncəli fəaliyyət isə yalnızca məməli heyvanlarda var. Yəni bütün heyvanlar deyən şəkildə sinir sistemi olan bütün heyvanlardan söhbət gedir. Təbii ki, amöbdə instinkt yoxdur, qıcıqlanma var, amma instinkt amöbdə yoxdur. İnstinkt sinir sistemi inkişaf etdikdən sonra əmələ gəlmişdir, formalaşmışdır və sinir sistemi mövcud olan heyvanlarda var. Düşünceli fəaliyyət isə yalnızca məməli heyvanlarda inkişaf etmişdir. Duyğu, düşünceli fəaliyyətdə duyğu üzvləri rol oynayır. Yəni biz ətrafdakı əşyaları görürük, duyuruq, duymaq, yəni hiss etmək. Yəni eşidirik səsləri və onlar əlimiz vasitəsilə toxunuruq, yəni hiss edirik və s. Və həmin hiss etdiklərimizlə, yəni duyğu üzvlərimizlə hiss etdiklərimizlə xarici mühitdəki hadisələr arasında əlaqə qurmağı bacarır yəni biz və yaxud da bəli, məməli heyvanlar da bunu bacarır. Yəni məsələn sadə bir misal verin, biz görə bilərik ki avtomobil yolunda, yəni avtomobillər hərəkət edirsə, it və ya pişik yolun kənarında durur, gözləyir. Yəni belə deyə başını salıb yol keçmir. Baxır, gözləyir. Bəli, maşınlar belə deyə, yol boşaldıqdan sonra və hatta maşın hələ uzaqdadırsa, it qaça-qaça yolu keçməyə çalışır. Amma bu, məsələn, quşlarda belə deyil. Yolda qaz və ya ördək varsa, sən maşının üstünə sürürsən, siqnal verirsən, belə deyək de, bəlkə qorxub qaçır, amma heç bir ehtimalı heç vecinə də olmur ki, maşın var. Yəni o, onu düşünmür. Xaricdəki əşya ilə əlaqə qurmağı bacarmır ki, bu əşya mənə doğru yaxınlaşır. Belə deyil, mənim üçün təhlükədir və s. Amma məməli heyvanlarda bu belə deyil. Yəni məməli heyvanların da ən sonda, yəni ən inkişaf etmiş dəstəsində belə ki, primatlarda düşüncəli fəaliyyət daha yaxşı inkişaf etmişdir. Yəni hansı ki məməli heyvanlar sırf dörd ətrafdan istifadə edə bilir, bunlarda düşüncəli fəaliyyət nisbətən daha zəifdir. Niyə? Çünki belə deyək, məsələn, pişik hansı bir əşyadan istifadə etmək istəyirsə, onu ağzı ilə istifadə edir, düzdür. Ağzı ilə harasa aparır, götürür və s. Amma primatlar, yəni meymunlar isə artıq əlləri vasitəsilə istifadə etməyi bacarırlar həmin əşyadan. Yəni, məsələn, biz bir pişiyin qarşısına qoysaq qabı açmaq üçün onun ağzından daha çox istifadə edəcək, amma meymun ağzından istifadə etməyəcək. Meymun onu ön ətraflar vasitəsilə və yaxud əlləri vasitəsilə deyə bilər ki, açmağa çalışacaq. Yəni düşüncəli fəaliyyətdə duyğu üzvləri rol oynayır və növbəti anadan gəlmədir. Yəni hər ikisi anadan gəlmədir. Heç birinə öyrətmir. Yəni instinkt tamamilə anadan gəlmədir. Düşüncəli fəaliyyət isə hardasa belə deyə bilər, həm anadan gəlmə, həm də öyrədilmə ola bilər. Yəni məsələn sirklərdə heyvanlar əhləşdirilən zaman nə isə öyrədilir və yaxud da biz evdə ev heyvanı saxlayırıq, ona əhləşdirib nələrsə öyrədə bilərik. Məsələn ev heyvanı pişik və it saxlayırsa biz ona ayaqyolu tərbiyəsi edə bilərik, düzdürmü? Yəni evin hər yerində yox, müəyyən onun üçün ayrılmış bir ərazidə o öz ifrazatını edə bilər. Düzdürmü? Bu düşüncəli fəaliyyətdir. Biz ona yer göstəririk və ətrafdakı belə deyək də əşyalar və əlaqə qurmağı bacar. Amma biz bunu hansısa bir tısbağaya, hansısa bir balığa, nə bilim, hansısa bir kərtənkələyə öyrədə bilmərik. Və növbəti instinkt və təfəkkürün müqayisəsinə baxsaq, instinkt və dediyimiz kimi bütün heyvanlarda var, eləcə də insanda, təfəkkür isə yalnızca insanda var. Təfəkkür formalaşır nitq vasitəsilə şagirdlər, yəni insanda nitq formalaşdıqdan sonra təfəkkür daha yaxşı inkişaf etmişdir. Çünki təfəkkür, yəni mücərrəd təfəkkür nə söz vasitəsilə, yəni mən burada danışıram, bayaqdan mən misal çəkdim, it, pişik misal və s. Siz onu görməsəniz belə öz fikrinizdə canlandıra bilirsiniz. Bəs bu təfəkkürdür. Yəni bu yalnızca insanda var və nitq vasitəsilə formalaşır. İnstinkt anadan gəlmədir. İnsanda da instinktlər var.
Amma təfəkkür isə sonradan qazanılmadır və təfəkkür, yəni təfəkkürün formalaşması sırf cəmiyyət halında mümkündür. Yəni belə deyək də, insan cəmiyyətinin kənarda böyümüş, inkişaf etmiş bir insan bəli, təfəkkürü bir o qədər də inkişaf etməyəcək. Yəni nəsə o əməklə məşğul olmayacaq, onun nitqi yoxdur, danışıq yoxdur deyə onu belə mücərrəd təfəkkür formalaşmayacaq həmin insanda. Növbəti tapşırığın şərtləri. Hansı istiqamətə düzgün seçimlər? Bir, itin sahibini tanıması instinktdir. Deyil, təbii ki, bu instinkt deyil. İtin sahibi, yəni it sahibinə sonradan verilir. Yəni kimsə iki sahiblənir, yəni küçə itləri var, onların sahibi yoxdur. Mən onun hansı bir küçə itini əlimə gətirirəm və artıq o məni tanıyırsa, bu instinkt deyil, bu düşüncəli fəaliyyətdir. İkincisi, pişiyin qabın qapağını açıb qida yeməsi düşüncəli fəaliyyət nəticəsidir. Bəli, yəni burada pişiyi artıq ətrafdakı cisimlər, əşyadan istifadə edir və qapağını açır. Üç, müəllimin dərs izah etməsi mücərrəd təfəkkür əsaslanır. Bəli, bu da doğrudur. Mücərrəd təfəkkür əsaslanır. Yəni, mən bayaq dediğim kimi dərs danışıram. Siz hər hansı bir mənim verdiyim misalı belə deyə bilərik. Öz beyninizə canlandırırsınız. Bəli, bu mücərrəd təfəkkür əsaslanır. Dördüncü, peyin böcəyin yumurtalarını peyin topalarına qoyması instinktdir. Bəli, bu da doğrudur. Və sonuncu, naxa bağının küllərini qarnına yapışdırması düşüncəli fəaliyyətdir. Xeyr, bu instinktdir. Biz bayaq dedik ki, düşüncəli fəaliyyət yalnızca məməli heyvanlarda formalaşmışdır. Naxa bağında isə düşüncəli fəaliyyət yoxdur. Bu instinktdir. Və çünki 5-ci mövzunun tapşırıqlarını müşahidə edirlər. Verilənlərin elm sahələrinin uyğun qruplaşması hansı variantda düzgündür? Yəni biz qruplaşdıraq, sonra siz variantları özünüz seçərsiniz. Anatomi və fiziyoloji. Ürəyin quruluşunun öyrənilməsi şart. Əgər quruluş deyirsə, quruluşu öyrənir. Anatomiya. Qanın damarlarda hərəkət funksiyası deməli bunu öyrənir fiziyoloji. Sinir impulslarının ötürülməsi. Ötürülmə bu da prosesdir. Deməli bunu da öyrənir fiziyoloji. Və baş beyninin hissələrini isə sadəcə nədən qurulduğunu soruşur. Bunu isə öyrənir anatomiya. Və növbəti tapşırığımız fizioloji prosesləri öyrənən metodları seçin və onlar haqqında təqdimat hazırlayın. Gəlin biz metodları seçək, təqdimat isə verilir sizin öhdənizə. Bir, elektrokardiografiya, bəli, elektrokardiografiya sinir impulslarını və yaxud biocərəyanları qeyd edir və ürəyin işini öyrənir. Fizioloji proses isə, bəli, elektrokardiografiya ürəyin işini öyrənir. Deməli, bu fizioloji prosesdir. İkincisi, rentgenografiya. Rentgenografiya ilə şərtlər, rentgen vasitəsilə orqanların, belə deyək, forması, ölçüsü haqqında məlumat əldə olunur. Bu, həzm sistemini öyrənən metodlardan biridir və rentgenografiya ilə biz formanı öyrənirik deyə bu fizioloji proses deyil. Yəni, fizioloji prosesi öyrənmir, anatomiyasını öyrənir. Növbəti isə endoskopiya. Endoskopiya vasitəsilə yadımızda isə biz demişdik ki, xəstəyə şlanq vəziyyətdə həzm sistemində, mədəsində 12 barmaq bağırsaq yer edilir və ucundakı mikrokamera vasitəsilə daxildə mədənin və yaxud 12 barmaq bağırsağın divarlarına xora falan və s. öyrənilir. Yəni, burada fizioloji yox. Anatomi olaraq orada hansısa bir qüsur olub olmadığı öyrənilir. Deməli, endoskopiyada fizioloji prosesi öyrənilir. D-spirometriya, bəli, spirometriya ağciyərlərin həyat tutumunu öyrənir. Yəni, onun necə işləməsini deyə bilərik, ölçür. Bəli, spirometriya vasitəsilə fizioloji prosesi öyrənilir. Elektroensefalografiya, bu da beynin biocərəyanlarını ölçür. Bəli, məhz bu da fizioloji prosesdir və kəskin cərrahiyyə vasitəsilə kəskin cərrahiyyə, yəni ki, məhz daxil orqanın üzərində aparılan cərrahiyyədən söhbət gedir. Kəskin cərrahiyyədə biz sadəcə, belə deyək, quruluşunu öyrənə bilərik. Düzdürmü? Fizioloji prosesi öyrənə bilmərik. Yəni, biz yox cərrah, həkim xəstəni yarır və sadəcə, belə deyək,
ağciyərin formasını görür və yaxud mədənin formasını görür. Ora hansı maddələr xaric olur, temperaturu nə qədərdir və s. bunu öyrənə bilməyəcək. Deməli, bu fizioloji prosesi öyrənir. Tapşırıqlarımız zaten bu kadar şahitler. İntibar cevablarımız doğruydu. Növbət tapşırıqların zaten haberde olmak için kanalımıza abone olmayı unutmayın. Uğurlar.